Hər vaxtınız xeyir, dəyərli müəllimlər. Yeni semestr başlayır və hamımız istəyirik ki, sinifdə hər şey qaydasında olsun, elə deyilmi? Gəlin, bu qısa izahda sinifdəki mühiti necə tamamilə dəyişə biləcəyimizə baxaq. Gəlin bir anlıq dayanıb düşünək, sinifdəki ən böyük problem nədir? Bəlkə səs-küy, bəlkə diqqətsizlik, cavab nə olursa olsun, problemi düzgün müəyyən etmək, onu həll etməyin, bilirsiniz, elə yarısı deməkdir. Bax, elə ilk bölməmizdə məhz bu sualın cavabını axtaracaq, amma cavab bəlkə də heç gözlədiyiniz kimi olmayacaq. Baxın, əsl məsələ budur. Problem çıxandan sonra ona reaksiya vermək yox, elə bir mühit yaratmaq lazımdır ki, problemlər heç baş qaldıra bilməsin. Yəni, reaktiv yox, proaktiv olmalıyıq. Bütün məsələ bundadır. Yaxşı, bəs bu möhkəm bir növrəni necə qurmaq olar? Gəlin indi həllin, deməli, ilk hissəsinə keçək. Yaxşı idarə olunan bir sinifin təməlində nə dayanır? Hər şey əslində 3 sadə prinsipə dayanır. Birincisi, qaydalar aydın olmalıdır. Bu bizim yol xəritəmizdir. İkincisi, davamlılıqla. Qaydaları hər dəfə eyni cür tətbiq etməliyik ki, şagirdlər bizə güvənsin. Və üçüncüsü, əlbəttə ki, müsbət möhkəmləndirmə. Yaxşı işi tərifləmək motivasiyanı artırır. Bu üçünü bir yerə gətirəndə artıq sinifdə sakit, pozitiv bir mühit yaranır. Məsələn, baxın bu qaydaya. Danışmaq istəyirsənsə, əlini qaldır. Bu qədər bəsit, amma necə güclüdür, elə deyilmi? Qaydalar mürəkkəb olmalı deyil. Şagirdlər onlardan nə gözlədiyimizi dəqiq biləndə, hər şey daha asan olur. Onlar da özlərini daha rahat hiss edirlər. Və ya bu cümləyə baxın. Əla, sənin necə çalışdığın göz qabağındadır. Burada biz nəticəni yox, səyi tərifləyirik. Bu o qədər vacibdir ki, belə olanda şagirdlər səhv etməkdən qorxmur, əksinə, daha çox cəhd etməyə həvəslənirlər. Yaxşı, strukturu qurduq. İndi isə keçək sinifin emosional atmosferinə. Heç vaxt unutmayın ki, sinifdəki bütün enerji birbaşa müəllimdən gəlir. Bəs biz bu enerjini necə hər zaman pozitiv saxlaya bilərik? Baxın, geri bildirim verərkən kiçicik bir fərq nə qədər böyük nəticələr verir. Səhv etmisən deməklə, gəl baxaq, bunu necə daha yaxşı edə bilərik demək arasında dağlar qədər fərq var. Birincisi qapını bağlayır, ikincisi isə yeni bir qapı açır. Sanki solmuş bir çiçəyə, niyə solmusan demək əvəzinə ona su veririk ki, böyüsün. Və heç vaxt unutmayın, kiçik uğurlar böyük təqdirə layiqdir. Motivasiya məhz bu kiçik addımlardan yaranır. Şagirdin cəhdini, kiçik bir irəliləyişini görmək və bunu dilə gətirmək, inanın, böyük uğurlara gedən yolda onlara verə biləcəyimiz ən böyük yanacaqdır. Deməli, növbəti bölməmizdə artıq tədris strategiyalarından danışacağıq. Amma məqsəd daha çox işləmək deyil, əsla. Məqsəd daha ağıllı, daha effektiv işləməkdir. Diferensasiya, bu söz bəlkə biraz mürəkkəb səslənir, amma mənası çox sadədir. Təsəvvür edin ki, hər kəs eyni sürətlə qaçmır. Amma hamı finiş xəttinə çata bilər, düzdür? Bizim də müəllim kimi vəzifəmiz hər bir şagirdə öz sürətinə uyğun yolu göstərməkdir. Bax, diferensasiya budur. Belə olanda heç kim nə geri qalmır, nə də darıxmır. Bəs şagirdləri necə passiv dinləyicidən aktiv iştirakçıya çevirə bilərik? Bunun üçün əla metodlar var. Məsələn, qrup təqdimatları, layihəyə əsaslı təlim, hətta dərsə aid kiçik oyunlar da keçirə bilərsiniz. Belə olanda onlar məlumatı sadəcə eşitmir, onu həzm edir, müzakirə edir və tətbiq edirlər. Öyrənmə beləcə daha maraqlı və yadda qalan olur. Yaxşı, gəlin indi bütün bu öyrəndiklərimizi bir yerə yığaq və baxaq görək, qarşıdakı semestr üçün öz strategiyamızı necə qura bilərik. Bax bu, sizin uğur üçün yol xəritəniz ola bilər. Semestr başlamamışdan dərs planlarınızı bir də nəzərdən keçirin. Keçən dövrdə kimin nəyə ehtiyacı olduğunu dəyərləndirin. Bəzi şagirdlər üçün bəlkə də fərdi dəstək planları hazırlayın. Ən əsası isə hər kəsin rahatlıqla fikir bildirə biləcəyi bir mühit yaradın. Bu addımlar sizə yeni semestrə daha hazırlıqlı və daha inamlı başlamağa kömək edəcək. Bəzən isə bilirsiniz, ən güclü alətlər ən sadə olanlardır. Məsələn, dərs zamanı kimsə diqqəti yayındırırsa, bütün dərsi dayandırıb ona irad tutmaq əvəzinə sadəcə sakit bir göz kontaktı qurun. Bu qədər. Bu, həm dərsin axınını pozmur, həm də çox vaxt sözlərdən daha təsirli olur. Həm hörməti qoruyur, həm də vaxta qənaət edirsiniz. İndi isə bir anlıq dayanın və bu suala cavab verin. Növbə sizindir.
Bu semestr sinifinizdə nail olmaq istədiyiniz 3 əsas məqsəd nədir? Bunları müəyyən etmək, onlara çatmağın ilk addımıdır. Bu, sizin şəxsi stratejiyanız olacaq. Və sonda, gəlin bu çox güclü fikirlə yekunlaşdıraq. Sizin enerjiniz, sizin həvəsiniz bütün sinifə yayılır. Unutmayın, hər yeni dərs şagirdləriniz üçün yeni bir fürsətdir və onların enerjisi də məhz sizin enerjinizdən güc alır. Hər birinizə bu yolda uğurlar arzulayıram.